Bu dəqiqələrdə Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatı vurulub və düşmənin atəş mövqelərində yerləşən artilleriya qurğusu döyüş heyəti ilə birlikdə bölmələrimizin sərrast atəşi ilə məhv edilib. Biqaz xəbər verir ki, bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı bildirib. Ermənistan kütləvi informasiya vasitələrində Azərbaycan ordusunun bölmələrinə məxsus növbəti pilotsuz uçuş aparatının güya vurulması barədə yayılan məlumata gəldikdə isə bildiririk ki, bu dezinformasiyadır. Həqiqəti əks etdirmir və Ermənistan Müdafiə Nazirliyi rəsmisinin öz uydurmasıdır. Azərbaycan ordusunun bölmələrinə məxsus pilotsuz uçuş aparatlar tam tərkibdə sıradadır və heç bir itki yoxdur, bildirib.